Mən bilmirəm. Bugün Azərbaycan dövləti, cənab prezidentimiz İlham Əliyev sənətə, sənətkara yüksək dəyər verir. İstər istedadlı gənclərimiz, istər ustad sənətkarlarımız dövlətimizin diqqət və qayğısı ilə əhatə olunmuşlar. İstər dünyasını dəyişmiş sənətkarlarımızın xatirələri dövlətimiz tərəfindən hər zaman qiymətləndirilir. Elə bugünkü gecənin keçirilməsi dövlət başçımız İlham Əliyevin sənətə, sənətkara verdiyi dəyərin bariz nümunəsidir. Bugün Azərbaycan muğamı Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın zəhməti sayəsində dünyanın möhtəşəm konsert salonlarında çox böyük uğurla ifa olunur. Bugün UNESCO-da bizim muğamımız, bizim tarımız tanınır. Biz bununla fəxarət hissi duyuruq. Come on!